Orucu pozan əməllər sırasında qeyd edirik ki, qatı tuz və tüstü udmaq olmaz. Siqaret çəkən insanın boğazına qatı tüstü getdiyindən orucu batil hesab olunur. Ağız suyunu udmaq orucu pozmaz. Baştan və sinədən gələn bəlğəm də əgər ağız boşluğuna daxil olmayıbsa, onu udmağa icazə verilir. Amma bəlğəm ağız boşluğuna daxil olarsa, mütləq tüfürmək lazımdır. Əgər dişini çəkdirərkən insan qan, su yaxud dərman udmazsa orucu düzgün sayılır. Qeyd etmək lazımdır ki, orucluq zamanı insanın bədənindən qan çıxmasına səbəb olan bütün əməllər arzuolunmazdır. Yalnız qidalandırıcı təyinatlı amporalar vurdurmaq orucu pozar. Müalicə üçün habelə bədənin üzvünü kəymək məqsədi ilə vurulan iynələr isə orucu batil etməz. Məlumdur ki, kinmək insanı zəiflədib yorur, bədəni süsləşdirir. Bunun nəticəsində bədənin aclığa və susuzluğa qarşı müqaviməti azalır. Buna görə orucdan şəxsin çiməsməsi arzu olunmaz sayılır, amma çiməklə oruc batil olmaz. Çimən şəxs mütləq diqqətli olmalıdır ki, başını tamamilə suya batırmasın və sudamcılarını udmasın. Əgər insan qeyri-ixtiyari olaraq yaxud oruc tutduğunu unudaraq nəsə yətsə, orucu pozulmaz. Amma yeməyi udmazdan əvvəl oruç tutduğu yadına düşsə, mütləq ağzındakını tüpürməlidir. Oruç tutan şəxs